Oliqaxlarımız yaşıl göy gölündə buğulu torpaqları unutdu. Ona görə ki, unutmayaq ki, göy çənəlimizdən almış düşmənin göy göldə bir gözü var. Bir əsrə yaxındır ki, işğalçı Ermənistan nəzarətində qalan 30 ildən çoxdur ki, Azərbaycan türkünün ayağı dəyməyən Azərbaycanın qədim Göyçə gölünü ötən yaydan bəri təbii rəngini dəyişərək yaşıllaşmağa başlayıb. Moderator.az xəbər verir ki, Ermənistan saytlarının birinin yaydığı məlumata görə bunu pekdən çəkilmiş foto görüntülər də təsdiqləyir. Artıq göl tədricən bataqlığa bənzətməkdədir. İşğalçı ölkə mütəxəssislər bu qəribə olayın səbəbini dəqiq izah edə bilmirlər. Biri deyir, yüksək temperaturla əlaqədar hansısa su bitkisinin çoxalması ilə bağlıdır. Digəri, hardansa axıdan süni tullantılar səbəb olur. O biri isə Göyçə gölündə balıqların azalması ilə əlaqələndirir. Bütün hallarda Göyçə gölünün yaşıllaşmasının adı səbəbini bilməyin, biz Azərbaycan vətəndaşları üçün heç bir əhəmiyyəti yoxdur. Çünki Göyçə gölünə yaxın durub nəinki rənginin, heç ermənilərin qoyduğu Sevan adını dəyişdirməsindən ayrıla bilmərik. Bizi düşündürməli olan suallar məlumdur. Biz niyə İrəvan, Zəngəzur, Dələyiz və s. kimi Göyçəni itirdik? Biz niyə Qarabağın işğalına imkan verdik? Biz niyə bu qədər dəyişdik? Nədən torpaqlarımızı o cümlədən Qarabağ asanlıqla ermənə təhvil verdik? Bizimkilərdən Göyçənin yaşıllaşması haqqında belə cavab verənlər də oldu. Sonra sırlar insanlar da təbii rəngini, xasiyyətinin missiyasını dəyişməyə başlayıb. Zaman-zaman baş birənlərimiz, arqaqlarımız qızıl, pul, yaşıl və göy gölündə boğuldu və torpaq da, su da, namus, qeyrət də unudulub ona görə. Unutmayaq ki, əlimizdə Göyçəni almış düşmənin göy göldə də gözü var.